Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları xüsusi əməliyyat həyata keçirib. Bu əməliyyatla iqtisadi cinayətkarlıq milyonlarla pul vəsaitinin büdcədən gizlədilməsi ilə məşğul olan cinayətkar şəbəkə aşkar edilib. Daxil İşlər Nazirliyindən verilən məlumata görə, baş idarəyə daxil olan şikayətlər əsasında paytaxt və bölgələrdə fəaliyyət göstərən Lady Charm mağazalar şəbəkəsində və həmin mağazaların anbarlarında keçirilən əməliyyat zamanı istehlakçıların hüquqlarının pozulması və müştərilərin aldadılması halları aşkar edilib. Adı çəkilən mağazalar şəbəkəsinin sahiblərindən biri Elnur İsmailov, baş mühasib Ziyarət Abbasov, şirkətin məsul əməkdaşları Valeh Qarayev və Fuad Əlizadə saxlanılıb. Araşdırma zamanı müəyyən edilib ki, Lady Charm-da satışa çıxarılan Çin istehsalı aşağı keyfiyyətli paltarların etiketləri mağazanın gizli sexlərində dəyişdirilib. Həmin paltarlara Chanel, Fendi, Valentino, Christian Dior və digər dünyaca məşhur brendlərin saxta etiketləri tikilib və dəyərindən dəfələrlə baha qiymətə müştərilərə təqdim edilib. Şəbəkəyə daxil olan 12 mağazada yoxlama aparılan zaman etiketləri dəyişdirilən saxta geyim əşyaları və xəz dəri məhsulları aşkar edilib, maddi sübut kimi götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq Lady Charm mağazalar şəbəkəsinin paytaxt ərazisində fəaliyyət göstərən gizli tikiş sexi və anbarı da aşkar edilib. Həmin sexə baxış zamanı külli miqdarda saxta paltarlar, Türkiyə, İtaliya və Avropanın digər ölkələrinin geyim markalarının adları yazılmış əmtə nişanları, etiketlərin hazırlanması üçün nəzərdə tutulan xüsusi avadanlıqlar aşkar olunub və dövriyyədən çıxarılıb. Araşdırmalarla həmçinin şirkətin paytaxtda fəaliyyət göstərən sexində tikilən yerli məhsullara da saxta Made in Turkey, Made in Italy nişanları tikildiyi məlum olub. Şirkətin anbarlarına baxış zamanı qara mühasibatlıqların aparıldığı sistem idarəçiliyi, xarici ölkələrdə olan kompüter avadanlıqları və onların içərisində şirkətin gizli maliyyə hesabatları da əldə edilib. Məlum olub ki, Lady Charm bu illər ərzində büdcədən milyonlarla manat vəsait yayındırıb. Qeyd edilən faktlarla bağlı baş idarənin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Araşdırmalar davam edir.